Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə e, 24 dekabr 2023-cü ildə Master School tədris mərkəzinin təşkil etdiyi buraxılış imtahanı üzrə 11-ci sinif e, buraxılış imtahanı üzrə sınaq imtahanı keçirilmişdi və onun izahını verəm ingilis fənnindən. Gəlin ilk öncə dinləməmimizi dinləyək. Mətni diqqətlə dinlədikdən sonra ona aid olan tapşırıqları yerinə yetirin. Rome, the historic capital city of Italy, is situated in the center of the country on the beautiful river Tiber. With its interesting culture, ancient monuments, and friendly people, Rome is an ideal place to go on holiday. Rome has a lot of tourist attractions which are famous in the world. Tourists can visit the Vatican and the historical museums and art galleries. The Colosseum and the Spanish Steps are also very popular. There are many shops around Rome where you can buy beautiful souvenirs. The city also has many large modern shops and boutiques. Nightlife in the city is very exciting. Rome has beautiful music clubs which are very popular among young people. If you want to eat something, then there are a lot of famous restaurants to go. The restaurants serve the best food in the world. Rome is a city that has something to offer everyone. It is a perfect place for a holiday to go. kəçək okay, indi isə mətnimizə. Mhm. 1-ci sualımızdan başlayaq dinləməmisdən. Deyir ki, Roma harada yerləşir? In the south is of Italy. Yox. Elə bir şey deməmişdi. Yəni İtaliya məsələn cəmdə xeyr. Az və iki düzdür. Məsələn, riv və çayın məsələn gözəl riv və çayın üzərində B təki məsələn ölkəni mərkəzində 2 3 cavab B variantı. 2-ci sualımıza baxırıq. Mətnin məqsədi təbii ki, burada məsələn one of the historical capital cities, yəni ə, tarixi məsələn paytaxt şəhərlərindən biri. Cavab E variantıdır. Burda onsuz məsələn A variantı səhvdir səsləndirir. Onsuz məsələn is it manamız interesting B variantı da saturation river child haqqında danışmır. Closum haqqında danışmır, sadəcə bir cümlə orada işlədir. D variantı da səhvdir. 3-cü variant, 3-cü sualımıza baxaq. True deyir. Choices are forbidden to visit the Vatican. Xeyr. Əksinə deyirdi ki, tourists مثلا can be visited. Mən mesela baş çəkə bilər, ziyarət edə bilər Vatican-a. Amma burada isə deyirdi ki, forbidden qadağandır. Səftdə ikinci sualımıza baxaq. İkinci sual düzdür. Are very popular. Orda mesela o cümlə var idi. Məsələn, Spanish, Kalizey, İspan deyim, pläçanlar, mənisə çox məşhurdur. Üç səftdə deyirdi ki, çoxdur, deyir, az shops-ları var Roma ətrafında. Xeyr, mağazalar var. Xeyr. E, məsələn, siz mətni belə bilməsəzsə, əgər 3-cü qrupa hazırlaşırsınızsa, tarixdən də məsələn imtahan eləcəksiz də blok imtahanında. Biz e, 3-cü qruplara aiddik. Məsələn, Roma haqqında bilə yəni, belə bilə bilərsiz, çünki hazırlanırsınız. Yəni mətni belə bilmirsizsə. E, məsələn, baxın, five shops deyir. Az deyil axı, əksinə çoxdur. E, 4 doğrudur. 2 4, 2 4 cavab C dəqiqə 2 4 cavab C variantı. 3-cü 3-cü sualımızı deyirəm. 4-cü sualı sorry. 4-cü sualımıza baxaq. What are very popular among young people? Deyir ki, gənclər arasında deyən məşhur olan şey məsələn şey nədir? Yəni çox məşhur nədir gənclər arasında? Baxın, orada məsələn elə bir söz var idi ə bir çə dəqiqə yazacam. Məsələn, orada elə bir söz var idi ki, Roma has beautiful, məsələn, music clubs. Baxın, yazım bir çə dəqiqə. beautiful music clubs. Which hansı kidir? Hansı ki? Which are very popular very popular young people bakın deki romanın çədək bu niyə belə fırlanır aha deki romanın ə, məsələn dəzəlt musiqi klubları var, klublar var. Hansı gənc-gənc arasında? Nədir? Only popular young people, yəni gənclər arasında məşhurdur. Bu sözü siz yaza bilərsiniz. Okay. E, Keçək indi 5-ci sualımıza, 5-ci sualımızda deyir ki, cümlətam If you want to eat something then. Deyir ki, əgər dey, nə isə yemək istəsən, hə, sonra Aha. Siz onaya bilərsiniz. Məsələn, they are Nəsə yemək istəyirsinizsə, məsələn, yaza bilərsiz ki, bunu da qeyd edeyim. There are favorite, mesela restaurants to go. Bəli. Məsələn, bu ifadələri yaza bilərsiz. 5-inci nə? Bunu, əgər yemək istəyirsizsə, nəsə deyir, Romaya deyir ə e, gedə bilərsiz də favorite, yəni sevimə mə, belə mə, deyək favorite restaurants. Ə sevimli məsələn restoranlar var getməyə. Sonra məsələn 6-cı sualı izah eləyəm. Museum, one adjective təyin eləyəm. Məsələn bir sifət verməlik. Təbii ki, o da outstanding. Mashr muzeyləri var. Baxın fikir verirsiz, burada da var. Fikir verirsiz. Baxın D variantındakına, baxın the outstanding museums. Oradan bilməsiz belə variantlar içərisindən tapa bilərsiz. Keçəyə indi 7-ci sualımıza qrammatikadan başlayırıq. Ee, in the best, yəni sifətin üstünlük dərəcəsində sizə the artikl olacaq. The in the best. Amerika ölkəv və məsələn, qitələrdə də biz verə bilmərik. Ona görə də cavab A variantıdır. 8-ci suala baxın. When did you hear news? Okei, news xəbər deməkdir və uncountable isimdir. C variantı olmaz, E variantı olmaz, A variantı olmaz. Us, zes məsələn olmaz. Çünki news təkdə olan isimdir və plus da uncountabledır, sayılabilməyəndir. Və burada fikir verirsiz z-dən danışır, yəni onlardan danışır. Xeyr, news-dan danışır, təkdən danış. Ağ görəcəyəm D variantı olacaq. This İt. 9-cu suala baxırıq. Zen bağlayıcısı varsa və and varsa, hər iki tərəfində də biz müqayisə dərəcəsi nə edəliyik? E, verməliyik. Ona görə də cavab stronger və bigger. Çünki strong və bigger təkəyəcəqli sifətlər olduğu üçün r-lə işlənəcək. 10-cu sualımıza baxaq. Tense forms. E, Ə Bir dəqiqə. Aha. Zaman biz seçməliyik does. Does hansı? Məsələn, e zamanın sualıdır. İndi sual verirəm, siz də özünüz də deyə bilərsiniz. Təbii ki, bu present simple. Present simple-ə isə indiki sadə zamanı, ə, indiki sadə zamandır. Və do, does ə, indiki sadə zamanın sualıdır. Okay. Yəni ə, köməkçi fel, məsələn, do, does köməkçi feili ə çimlərin əvvərinə keçib. Das burada das verilib. Das isə üçüncü şəxsin tək olduğu üçün biz məsələn dasla veririk. Və və üçüncü şəxsdə əlavə olunur s isə s və yaxud es düşür və do ilə deyil üçüncü şəxsinin məsəl üçüncü şəxsə das deyilə sual verilir. Və burada da biz teaches yox, teach verməliyik. Tod keçmiş zamandır. Teaching məsələn bu səhifənin belə Ə, present continuous aiddir, ceyində də aid ola bilər, səhvdir. Will teach isə ə, sadə gələcək zamana aiddir, future simple. Ora gedəcək cavab C variantıdır 10-cu sualdır. 11-ci suala baxaq. Confidence. Confidence nə deməkdir? Canfoda sayıl. Məsələn, sayıla bilməyən isimdir. <coughs> Üzr istəyirəm. Confidence sözünün mənası güvənmə, güvən deməkdir, etibar deməkdir. Ə, oncountable və sayıla bilməyən isim olduğuna görə C variantının çıxıq elottdan sonra zərf gəlməlidir. Amma məsələn isim gəlib. Məsələn only little da məsələn səhvdir. Only a little olmalı idi. So many səhvdir. Məsələn many sayıla bilən cəm isimlərdir. Eh very few da sayıla bilən məsələn cəm isimlərinin işlənir. Qaldı bir dənə E variantda too much. Too much is -sa sayıla bilməyən isimlərlə işlənir. 12-ci sualımızı izah edəyəm. Passive case ismin yelkalı. Aha, children verib. Xeyr, children apostrof s olmalı idi. Bir səhvdir. 2-yə baxırıq. E, HS policeman, bəli. Baxın, men varsa apostrof s, men də olsa, yəni e də olsa apostrof s olacaq. 2 doğrudur. Bir dəqiqə. 2 doğrudur. 3-cü sualımız. 3 səhvdir. Nəyə görə? Əgər baxın, burada qeyd edeyim. Aha. Z artiklı versə idi, məsələn, Z ə, Əliyevs Əliyevs İsa Pastrov. Amma burada Mr-dı, Miss Mr-dı, məsələn, Mrs-dı. Adlana verirsə, biz apostrof s verməliyik. E apostrof yox. Məsələn, 3-cü sualda isə S apostrof verib və təbii ki, bu səhvdir. 3 səhvdir, 2 doğrudur, 3 səhvdir. 4 düzdür. Bu günün, məsələn, bu axşamın ə, proqramı 4 düzdür. Ə, 2 4 fikir versin soyadlarını verib artıq. Əsl ismi simsizlər gildə. 4 5 isə düzdür. 2 4 5 cavab A variantı. Keçəyində 13-cü sualımızsa yenə zənb ağlayıcısı verib. Baxaq. Aha. Deyək ki, Juliet carries the text march. March nəyisə? more işlənir. Biz daha more işlənir. More quickly. Cavab D variantı. 14-cü sualımıza baxaq. Relativ qohumlar deməkdir və cəmdə olan isimdir. Evrindən of işlənməz qeydliyi üçün. Evrindən of işlənməz. Safdır. Sam, bəlli, sam qohumlamadan bir neçəsi və cəmdə olan isimlərlə işlənib. 2 düzdür çətəka 2 doğrudur. Bozdakı məsələn, cəm həmişə cəmdə olan isimlərin işlənə də xəbər də mütləq cəmdə olmalıdır. 2, 3, iç təkdədir, van da təkdədir, 6 isə ol cəmdə verilsə cəmdə işlənəcək. 2, 3, 6 C variantı. 15-ci sualımıza baxaq. Pacific Ocean. Okay. E, Okean adlanan biz the article-nı verə bilərik. E, by Aha, by verilirsə nəqliyyat vasitəyə verilirsə və biz qabağında artikl verə bilmərik, səhvdir. Və by plane olacaq, artikl olmayacaq, cavab da B variantıdır. 16-cı sualımızın izahına baxaq. Zət girl bu girl, Eva C. Eva C-ni veribsə, deməli Among Eva C at məkan bildirən ifadələrdə, məsələn biz sifətin üstünlük dərəcəsini götürməliyik. Baxaq, üstünlük dərəcəsi hansıdır burada? A variantı da, B də E variantı. Most pretty ə, məsələn olmaz, pretty məsələn təkəcəli söz olduğu üçün the prettiest olacaq. Ona görə də cavab E variantıdır. Onda 7-ci suala baxırıq. Incorrect deyir. Okay, incorrect deyisə baxaq görək nə deyir. Mhm. 5 days uh, journey Bəli. Əgər cəmlənibsə isim, deməli s apostrof verməyi doğrudur. A-nı çıxdıq, bizim incorrectdir. Yesterday, bəli, dünən, bu gün, məsələn, axşam, bunlara apostrof s veririk. C variantı da düzdür, soyadı bildirmə simsizlərin gəlişi. Amma məsələn, e, baxaq CDG e, Zeus, Venus, success Burda məsələ successis olmalı idi, cavab D variantı səhvdir. The earth atmosphere atmosferdir. Məsələn, yer bildirəndə məsələn günəşdir, nə bilim aydır falan, the moon. Bunlarla biz apostrof s əşlədirik və E variantı da doğrudur. A pul ə, sorry success yox, məsələ women olmalı idi. Successis nə idi deyirəm? Sorry. Women olmalı idi və main apostrof çünki uzus burada cəm verir burada a yox e olmalı idi. göstərirəm <coughs> aha 18-ci sualdan başlayaq. Yenə tense forms deyil bizdən. Ə, yəni zamanları bildirməliyik, zamanları təkməlləşdirməliyik. Okay. Ə, left veribsə və keçmişə aid bir şey götürməliyik. Will çıxdıq will have çıxdı, yenə have çıxdı. Didn't be deyirəm bir şey yoxdur, cavab A variantı. Hadnə left uyğunlaşır. 19-cu suala baxaq. Okay. Mhm. Mm Were we a in marsh rooms. We dancer məsələn e m, belə deyim də olmaz, səhvdir. Some animals olmalı idi B variantı səhvdir. Only A little bəli, patience səbir deməkdir. Səla bilmirsiniz, isimdir və C variantı doğrudur. Much and work səhvdir. Such a lot. A lot məsələn zərf ilə işlənir. A lot of olsaydı, hə, olardı, amma a lot verib olmaz. 20-ci sualın izahını verirəm. When zənbaglayıcısı verib, zənb veribsə, biz nə tapmalıyıq? E, burada artıq, hıh, fəsar can't passır burada zənbalası vəsə fasilə olacaq B variantı yəni R er. 21-ci suala baxır close meaning yaxın mənalı sözləri biz tapmalıyıq Başlayaq sözlərin tərcüməsini ilk öncə deyim excited excited həycanlı yorğun bunlar yaxın mənalı deyil axı tamamilə ayrı bir şeydir A-nı çıxdım B variantına baxıram difficult çətin harda çətənə cavab B variantıdır. Nice göz məsələn qəşəng, ağıllı, çirkin, xeyir. Vice e, məsələn vice e, müdrik deməkdə, dul, darıxdırıcı, sərf demək, heç uyğun gəlmir. Slow e, slow isə e, məsələn yavaş deməkdir. Quick isə cəld deməkdir, sərfdir. Bizdən close meaning, yaxın mənalı deyil. 22-ci suala baxıram. Mhm. 22-ci sualda baxırıq ki, nəyi seçək. Demək, zay var. Baxın, zay mübtəda. Zay zayla başlayan BAdır, bir də Ddir. Bni, Cni, Yni çıxırıq. Çünki last months, məsələn, zəf həmişə axırda gəlməlidir. Zay başqa nə gələ bilər? Məsələn, 2 olacaq. They have been preparing onlar deyə hazırlanmışdılar. 2 olacaq burada. Sonra baxım içə dəqiqə. They have been preparing for nation hazırlışmışdılar imtahan üçün for the exam cavabda D variantı. Aha, keçək indi mətnimizə. Mətnimizdə nə deyir? Mhm. 23-cü suala baxaq. What do people believe to happen when setting off firecrackers? Nə demək istəyir? Deyir ki, deyir ki, ə məsələn ə, what do insanlar, insanlar ə, belə deyim də what do nə, nəsə də baş verdiyini deyir. Nə vaxt məsələn setting ə, setting off belə deyim də Əm necəsiz axı? Bizək siz də başa düşəsiz. Fişəklərin quraşdırılması deyək də. Havay, məsələn, havay fişəklərin ayalanması deyilir tarixçilər. Bax elə insanlar məsələn nə vaxt havay fişəklərin deyir ayarlanmasına baş verdiyinə deyir, inan, inanırlar. Baxaq görək burada var elə bir şey. Bir də mətn məsələn oxumağınıza ehtiyac yoxdur. Keywords-larla tapa bilərsiniz, açar sözlərlə. Uh -huh. New Year is one of the most popular festivals. Celebrate. uh -huh. hmm. <laughs> to take, for example, which is the Variant. people believe fireworks can frighten evil spirits. Aha. Frighten nə deməkdir? Frighten bu deməkdir ki, məsələn, ə, qorxudur da evil, yəni pis ruhları, pis ruhları nə etmək üçün, qorxutmaq üçün. Ə, burada da məsələn, mətində də var idi, məsələn, pis ruhu qorxutmaq üçün. Onu da sizə göstərim, bir cəhdə təqmışdım. In many gather where come near baxın which are directed to lead all various troubles behind yəni arxada qalması da belə deyim ə, narahatçılığı və dəhşət məsələn bir şeylərin detektik detektik yəni belə deyim də sizə həsr olunmuş detecting to leaving həsr olunmuş ə, yəni <coughs> ayrılmağa dəl həsr edilmişdir. Köhnə ilin narahatlıqı və məsələn, Trab'ın narahatları da belə deyək. Və D variantı da məsələn uyğun gəlir. Eee, keçək indi isə 24-cü sualımıza. 24-cü sualımıza deyir ki, false. Aha, false nə deməkdir? Yanlış. Biz təkmalıyıq. Gəlin baxaq. The purpose of the people gather in the city center is to get like that. Deyir ki, insanların toplaşmağın məqsədi şəh şəhər mərkəzində, məsələn, növbəti ilə uğur arzulamaq. Var idi elə bir şey bir çə daqiqə. Aha, baxın. In many cities, baxın burada yazım. In many cities crowds, yəni bir çox şəhərlərdə izdiham olunur, yəni toplaşır şəhərin mərkəzində. Baxın, məsələn, baxın, burada var. Məsələn, biz bu cümləni ə, götürə bilərik və var. Mhm. 24-də A variantından çıxdıq. Baxaq. B variantını oxuyum, görüm nə deyir orada. B variantında deyir ki, ə, məsələn, qəralar deyir ki, niyə yenildi qəralar people promises to themselves about big change. Yəni insanların deyir, məsələn, böyük dəyişikliklərinə məsələn söz verir də, yəni qəral insanlar məsələn söz verir. Baxaq görək var elə bir şey, məncə var idi elə bir şey. Bir çəkə dəqiqə. Case parties Aha, baxın. New year resolution promises to seems to make changes better. Həyatlarında dəyişikliklər, məsələn, söz verirlər. E burada B-ni də çıxdıq. Lunar new year can happen in different months. Okay. Lunar məsələn nə deməkdir? Belə deyim də, məsələn ay ay yeni ildir müxtəlif aylarda baş verir. Bu da var idi. Məsələn, lunar sözü görmüşdüm. Bir cədəiqə deyəcəm indi. Baxın. Near space on a lunar calendar the date. Baxın, the date məsələn dəyişir ildən ilə. Hmm, Baxım bir cədəiqə. Mhm. Mm Bəli, bəli, elə budur. Baxın, ə, məsələn siz date baxın, new year is based on a lunar calendar var elə bir şey. Keçən indin növbətinə deməcəyəm, C variantında çıxdı. D variantına baxın. New year is the time to stick in the pani yer deyir. Keçmişdən, məsələn, ə, belə deyim də, ə, time a time to stick yani məsələn necə sizə izah edim belə xəstələnmək mənasındadır. Məsələn xəstələnmək mənasındadır. biz onu verə bilmər. Necə xəstələnmək? Yeni ildə məsələn insanlar yaxşı şeylər arzu edirlər, amma olmaq məsələn düzgün deyil. Yeni il yapışma deyir, vaxt da deyir keçmişdə. Məsələn izdə Hey, is that time uh, to stick uh, in the past? Yox. Bu, məsələn, düzgün düzgün deyil, biz bunu verə bilmərik. Keçirək növbəsində. Məsələn, yeni il əslində bu mənasındadır ki, yeni il keçmişdə, keçmişdə qalmaq vaxtıdır. Xeyr, məsələn, bu elə birşik şey, cümlə yox idi orada. D uh, variantı hələ bizim yanlış cavabımızdır. Losing weight can be niyə yerində məqsədləri, məsələn, losing weight il çəkilərdir. Uh, atmaq olar da. Məsələn, losing və itirmək olar. Bu da var idi, məsələn, elə bir şey var idi. Baxın sizə mən göstərim onu. Baxın. Such as to lose weight. Çəkini atmaq. Keçə indi 25-ci sualımıza. Which of the statements is yet true dear according to the passage? <laughs> yəni məsələn bizdən düzgün variantları istəyir ki, məsələn seçin baxaq. In many western countries, New Year's starts after midnight, ə, məsələn, 31 dekabr ə, midnight. Midnight-dakı, məsələn, DM-də gecə ə, gecə yarısı deməkdir. Qərb dillər kəllərində New Year başlayır 31 dekabr gecə yarısından sonra. Məsələn, belə bir şey var idi. Baxın, CD1 is the people celebrate different times, belə müxtəlif vaxtlarda in many western can people get together as fikir veris december bəli western contract ona görə də biz bunu seçə bilərik 1 e, doğrudur bizdən isə doğrudur true 2-yə baxırıq insan er shines countries the new year starts on january 21 and ends on february 21 deyir ki, bəzi ay örkələrində yeni il başlayır, yanvar 21-də və fevralın 21-ndə isə sonlanır. Bu da düzü edir və hələ bir şey var idi. Baxın. Baxın deyir ki, the day change gün dəyişir ildən ilə, lakin dil adətən falls between janvri, bəli. Yəni məsəl 21 yanvar arasında və fevralın 21-də. Ba, plusda baxın, ancient contrast deyir. Ə cavabımız da bizim B variantıdır. O birsənə də baxaq. New year is celebrate in the same way all over the world. Yeni il eyni dir yolla bütün dünyada məsələn keçirilir. Xeyr, səhvdir. People deyir ki, people never make resolutions. Yeni ildə qərar, qərarlar heç vaxt vermir. Yeni ildə elə bir şey də yox idi. Cavab B variantıdır. 26-cı sualımıza baxaq. Mətnin məqsədi, mətnin məqsədi təbii ki, yeni il günü haqqındadır. A variantı. İndi isə 27-ci sualımıza baxaq. Different red clothes and məsələn, qırmızı geyimlər və zərflər. Aha. Ay, bircə dəqiqə. Ay, burda getdim. Mhm. Mm qırmızı geyimlər və zərflər. Baxın elə bir şeyə baxaq görək. Görəy harda da qırmızı geyimlər. Mmm, ki adorit. Xırdı-xırdı yazıblar deyə ya, biraz görbək çətindir. Aha, tapdım. Many people çoxdir insanlar wear geyini qırmızı geyimləri, e, yəni onlara uğur gətirəcəyini düşünür. Digərində nə demişdi? Bir çədakı və Aha, belə yaza bilərik ki, məsələn Cədidə. İnsanların əksəriyyəti deyə bilərik. Məsələn, insanların əksəriyyəti sözünü biz istifadə edə bilərik. Necə, məsələn, insanların əksəriyyəti çoxlu insanlar deyil, yəni insanların əksəriyyəti. Deyə bilərik ki, məsələn, the most people və yaxud the majority. The The majority people majority of people where um, wear bread closes neg as it's thought to be a lock uh, closes um, bledim, the Lady the düşünür ki. dəqiqə biticək many people were read it as it so thought düşünür ki yasaq think that think that to wear red clothes yani qırmızı deyil paltarlar geyinmək onlar üçün uğurludur onlar üçün uğurludur necə deyə bilərlər indi Üh, mm -hmm. deyə bilərik ki, məsələn, uh, successful for them for them. Belə baxın. Bir dəqiqə, ay, yenə getdi bu. The majority of uh, of people uh, think that we are uh, red cross successful them. Onlar üçün uğurlu Yəni düşünür ki, onlar üçün uğurludur. Biz verə bilərik. Və ya xot, burada deyək ki, envelopes. Envelops-a da yaza bilər ki, they also give black money in red envelopes to friends and family. Yəni ki, onlar həmçinin uğurlu olub pul verir, qırmızı məktublarda dostlarına. Belə yaza bilər ki, people people give red envelopes envelopes because ə birçı dəqiqə because dostlarına məsələn nəyə görə çünki e, belə deyim də çünki dostlarına pul verirlər daha doğrusu uğurlu e, pul verirlər belə yazmaq olar. Məsələn, yaza bilərik ki, uh, because uh, they give they give money their friends. Baxın, uh, they also gave luck like money in red. Aha, uh, people give to them people give red envelopes tam da düzdür. Məsələn də ki ze also onlar həmçinin lucky money e, uğurla deyir pul verirlər qırmızı zərflərin içində dostlarına və yaxud ailəsinə. People give, yəni insanlar give red envelopes, qırmızı məsələn nəyə görə verirlər? Məsələn qırmızı zərflər çünki they give money e, uğurlu pul necə demək yola məsalan uğurlu lucky yazmıaq da uğurlu pul hmm. lucky money də başqa yoxdur. Məsələn lucky lucky money there friends. Bu qədər vermək olar. Keçək indi e, neçənci səhifəmizə bu neçəncisidir 27 idi 28-ə keçək. 28-ci sualımızda deyir ki Why do Japanese people organize their Bonenkai parties? Niyə deyir Yaponiya xalqı, Yaponiyadakı insanlar məsələn, təşkil edir Bonenkai partinisini? Baxaq görək burada nəyə görə təşkil edir. Mhm. Mm çideyka tapacağım indi. Aha, der ki in Japan people organize birthday parties which are dedicated to leaving the old years worries and troubles. Der ki hansı ki həsr olunmuşdu. Hmm, mesela to living tərk etmeyi köhnü ilə e, belə deyim də aha köhnə ilə hası gedir köhnə ilə deyir tərk etməyə həsl olunmuşdur. E, worries e, məsələn narahatlıqları e, və trouble e, trouble behind. E, məsələn deyə bilər ki, e, arxada qalan da, arxada qalan narahatlıqları və çətinlikləri. E, belə yaza bilərik ki, hmm, because Yox, belə deyim də. N in Yaponiya da insanlar, belə deyək də. Aha. Mmm Belə deyək, in Japan belə yazım. In Japan people organize. Nə görə təşkil edici dəqiqə? organized təşkil edir ə... ay bitədək dəft etmək məsələn biz yaza bilərik dəft etmək dəft etmək də ki məsələn köhnə ili məsələn defeat deyə bilərik məsələn um, in japan people organized to To defeat today, mm. in Japan, people bonkei party bonkei party organize uh, to defeat the old year's belly. dəyək ki, aypc dəqiqə. The old years uh, actions deyə bilərik narahatlıqlar, düzdür? Uh, narahatlıqları actions deyə bilərik də. Amma biz məsələn variesi istifadə etməyimiz düzgün deyil. Mm, Concerns deyə bilərik. Concerns and mm, actions. Bu qədər. Keçək indi 30-cu sualımıza. Fortnite bizdə nə istəyir? Deyir ki, close meaning fortunate. Fortnite. Fortnite sözünün də mənası qeydilin, bəxt deməkdir. Fortnite məsələn şanslı, bəxt, uğurlu, bəxtəvər deyirlər. Məsələn ona yaxın biz passage. Baxaq görək passage da hansıdır. Çidəkəm. Bəxt, məsələn, uğurlu, aha, şans, təbii ki, lucky. Lucky. Bu qədər. Ümid edirəm ki, siz üçün faydalı bir video oldu. Növbəti videolarda da görüşənə qədər. Ay ay üzrəlisan 29-cu sual qalıb. Paraqraf 3. Paraqraf 3-dən məsələn ən yaxşı, aha, an ability to do an activity, nə deyir burada? An ə, ability, aha, to do an activity. Deməkdir ki, ə, məsələn, or job well. Aha, ən yaxşı məsələn belə deyim də bir fəalət və yaxud bir işi görmək, ən yaxşı məsələn, görmək bacarığı. Məsələn, yaxşı yerinə yetirmək bacarığı da. Paraqraf 3-dən baxaq görək. Organize, yəni təşkil etməkdir. Təşkil etmək ən yaxşı məsələn, bir fəaliyyət və yaxud bir işi yerinə yetirmək, o da ki, organize-dir. Yəni təşkil etmək. Bu qədər. Ümid edirəm ki, siz üçün faydalı bir videodur. Növbəti videolarda görüşənə qədər, sağ olun.